Yeni görünüş mənim xoşuma gəlir. Görürəm dostluq adasının ərazisi genişlənib. Nəhayət ki orada dostların mübahisəsi üçün meydançı açdılar. Vampirlərin həzin sevgi adası xoşuma gəlir. Adası, orada yaşamaq istəyirəm. Sevgili adası, məncə bu müvəqqətidir. İstədiyini fikirləşə bilərsən, amma mənə elə gəlir ki burada hər şey çox gözəldir. Rəislər, buyurun, yenidən qurulub, düzəldilib, yenidən işləməyə hazırdır. Nə qədər çox düymə var. Mən nə sənədim ki? Başda qəstən eləmədim. Təsadüfən alındı. Biz artıq meydançaya gəlib çatmışıq. Deməli, dərhal agresiv oynamağa başlayırsan. Bilirəm, ata. Bircə çərçivədən çıxma. Siz mənim bütün oyunlarımda belə pərəstişkarlıq eləyəcəksiniz? Əlbəttə. Hamısında. Birini də buraxmayacaq. İrəli! Ura, Rayli! Bəsdi, sakin olun, mən gedirəm. Biz səni sevirik. Onlar çox şirindir. Hə, anamız atamız superdi. Əlbəttə, nə qədər çox fəxirləsəydi, bunu bir üzə vermirik. Biz çox yaxşı fikirləşmişik. Özümüzü rəyinləmək əla fikir idi. Bəzən o ağıllı olur. Görürsünüz, o çox yaxşı insandı. Hər ehtimala qarşı. Bağışda. Qız. Yaxşı, sağ ol. Salam, Rayli. Hər şey yaxşı olacaq. Yadda saxlayın, sadəcə itəliyirsiniz. Hazırsan? Yaxşı. Hə, xokey oynamağa başladıq. Hə, qəzəb, idarə elə. Şaybanı bura ver. Sol tərəf, yoxsa mənim incimə. Meyr ilə oynamaq olmaz ki, tərliyib iyilənməyəsən. Anamız, latamız bizim məqlubiyyətimizə baxır. Onu kim dedi? Hə, bu il biz çox şeylərdən keçdik. Amma yenə də qızımızı çox istəyirik. Onun əla dostları və ailəsi var. Hər şey fikirləşdiyimizdən daha yaxşıdır. Həm də Raylinin artıq 12 yaşı var. Həyatdan başqa nə gözləmək olar?